Yeməyin elin malını, yoxsa ellər az qalacaq. Az yalavac qalan ellər kiməsə möhtac olacaq. Yeməyin elin malını, düşünün elin halını. El görüb hal əhvalını sizə bir nəzər salacaq. Hər yan lalə bənövşəlik, sizsə xəzan şərgüşəlik. Haq gülləri həmişəlik, düşünməyin tez solacaq. Yox ki nizam düzgün düzgün, elin halı üzgün üzgün. Haq sahibi durub bir gün sizi ilan tək çalacaq. Xoylu yaşar görnəyi ilə, haq yolunda güc səyi ilə, ellər Allah köməyi ilə sizdən öz haqqın alacaq.